Axşamınız xeyir dostlar. Gözəl bir video düzəltmişdim və çox təəssüflənirəm ki, bilmirəm nədən olmuşdusa, videoda bir neçə dəqiqə orada səs zəif çox çıxır, eşidilmir hətta. Siz həmin videoya diqqətlə baxsanız, Lvov Ukrayna olan gəzintidə həmin o şəhərin mərkəzində bütün binalar 3-4 pəncərədən ibarət. Bəzi yerlərdə, centrdə, mərkəzdə 5-6'ya rast gəlinir. 1-2 dənə də 7'ye. Amma çoxsu 3. Sizə maraqlı deyil, niyə görə bu belədir? Deməli, Lvov şəhərinin təməli 1200-cü illərdə qoyulub. Yəni, araşdırmalara görə, axtarışların nəticəsindən qənaətə gəliblər ki, çünki 1200-cü illərə aid tapıntılar olmuşdur. Divarın qalıqları. Eyni zamanda Avstriya imperiyası tərəfindən qurulmuşdu bu şəhər və Avstriya imperiyasında 3-cü Lvov böyük şəhər olub. Orada Avstriyanın paytaxtı olub, bu da 5 olub, indiki səhv eləmirəmsə Macaristan olmalıdır, bilmirəm. Nəysə, ikinci şəhər olub və 3-cü şəhər Lvov olub. Lvov ticarət mərkəzi olub. Ticarət mərkəzi olub. Ona görə də ora rınıq deyirlər. Bazar. Sentra rınıq deyirlər. Ora alver şəhəri olub və Şərqlə Avropa üçün münasib bir yer olub. Şərqdən gətirirdilər malları orada satırdılar. Avropadan gətirib orada satırdılar. Kim alırdı, kim satırdı. Şərab satırdılar. Şərqə məxsus xalçalar satırdılar. Ərzaq satırdılar, kətan paltarlar satırdılar, parçalar satırdılar. Bu kimi şeylər, qızıl, nə bilim, dəyərli əşyalar, qab-qacaqlar və s. kimi şeylər satırdılar bir sözdən. Eyni zamanda vurğulamaq istəyərdim ki, 1773-cü ilə kimi Avstriyanın tərkibində qalır, sonra polyakların Polşanın əlinə keçir, ta Birinci Dünya Müharibəyə kimi. 1916-cı illər kimi deyəsən. Və 100 ildən çoxdur ki, artıq Ukraynanın tərkibindədir Lvov şəhəri. Vurguladığım kimi Birinci Dünya Müharibəsində keçir Rusların tərkibinə, Sovet İttifaqının tərkibinə. Və İkinci Dünya Müharibəsi olanda nemeslər, almanlar gələndə Lvova, Lvovlar sevinə-sevinə qəbulləmişlər ki, nəhayət biz azad olduq Sovetdən. Lakin bu mümkün olmur, almanlar oranı ələ keçirənmir və bu səbəbdən artıq Lvovda yaşayan xalq həm Sovetə qarşı çıxırlar, həm almanlara qarşı müharibə etməyə başladılar. Yəni, dövlət tərəfindən qurulmamış, insanlar tərəfindən qurulmuş müharibəyə çevrilir. Sizdə sual yarana bilər ki, necə olur ki, Birinci Dünya Müharibəsi və İkinci Dünya Müharibəsində Lvov məhv olmur? Ona görə ki, nə almanların, nə də rusların məqsədi olmur ki, böyük texnikalardan istifadə etsinlər. Böyük texnikalardan istifadə olunsaydı, Lvov şəhəri məhv ola bilərdi və orada orijinal binalar var idi, gözəl əl işləri var və onlar oranı silahla əldə eləmək istəyirdilər. Yəni, böyük texnikalardan istifadə olmamışdı. Məqsəd yox idi almanların ki, böyük texnikalardan istifadə edib, oranı məhv edib alsınlar. Belə bir fikir yox idi və bu səbəbdən də ora qalmışdı belə. Maraqlı məqamları sizə vurğuladım. Mənə də çox maraqlı oldu ki, əsas məsələ 3 pəncərə. 3 pəncərə ona görə idi ki, sizə vurğuladım, bax, ora biznes şəhəri idi, ticarət, al verilirdilər. Bütün o gördüyünüz evlər vaxtilə ev olmuyor. Mağazalar olur. Mağazalar və dövlət qərara gəldi ki, hamı al verilə məşğul olur. Hamı ədalətli olsun deyə düzgün qərar verir ki,
dükanlar ancaq 3 pəncərə də, yəni tutaq ki, deyək də mənim başım çıxmır. Hər adama 20 kvadrat verirsin. Yəni 20 kvadrat, yəni bu buna bunun çörək pulusudur. Yəni 4 pəncərə, 5 pəncərə, 10 pəncərə yox. Yəni 3 pəncərə isə qoy da bir otaq bunun dükanı. Nə bir otaq deyək, məsələn 30 kvadrat. Amma sual yaranır, niyə görə çoxu 3-dür, bəzi yerlərdə 4, bir neçə yerdə isə obşulub obşarda görünür ki, bir 10 dənə, 20 dənə, 5-6 pəncərəli var. Deməli, bura kimsə ziyalı şəxs olub, ya varlı adam olub, ya da hökumət adam olub. Hökumət adam olubsa, öz əlində olub, düzəldib öz üçün. Ziyalı adam olubsa, pulunu verib, o vaxtda rüşvət var idi, mənə elə zəhənədilər. O səbəbdən, orada məsəl üçün rast gəlinir 5-6 pəncərəyə, amma çoxsu 3 pəncərədir. Maraqlı məqamı vurğuladım yəqin ki də. Qərara gəldim ki, bu məqamı mütləq sizə çatdırım. Siz təkrar baxarsınız o şəhərli Lvovun pəncərələrinə. Orada görəcəksiniz 3-3-3-3-3, bəzi yerlərdə 4, bəzi yerlərdə 5, o pulla keçib, o pulla eliflər onu. Varlı adamlar. Bax belə, Lvov hələ çox maraqlıdır, mən çox yerini gəzəmədim. 1. San Petersburg mənim çox xoşuma gəldi. 2. Lvov çox gəzməli yerdir. Belə, gecəniz xeyrə qalsın.